Xoş gördük əziz xanımlar, hər birinizi. Bu günləri görüşünüzdə çox gözəl bir məhsulla gəlmişəm. Hansı ki, xanımların ən həssas yeri dəriləridir və xanımlarımız həmişə cavan qalsınlar, qocalmasınlar deyənə nə edirlər? Kosmetoloqlara üz tuturlar və üzə qulluq vasitələri edirlər. Hansı ki, dəridə qırışlar olmasın deyənə xanımlar ağrılı inyeksiyalara, prosedurlara üz tutub üzlərinə hialuron turşusunu inyeksiya vasitəsilə yeridirlər və bu da heç xoş təsir etmir. Lakin artıq bu prosedurlara ehtiyac qalmayacaq əziz xanımlar. Gördüyünüz hialuron turşusunu siz daxildən qəbul edərək gözəl hamar dəriyə sahib olacaqsınız və ən vacibi odur ki, məhsul Rusiyanındır, tam təbiidir, kimyəvi qatqısızdır əziz xanımlarımız. Baxın, bu cür və gördüyünüz kimi hialuron turşusu dəridə nə iş görür? Əlbəttə ki, dəridə kollagen sintezini stimullaşdırır və hialuron turşusunu isə aktivləşdirir və həmçinin anti-age təsir göstərir, qocalmanın qarşısını alır və dəridə bərabər ton yaradır, piqmentasiyanın qarşısını alır. Əziz xanımlar, gözəl xanımlar, əgər üzünüz qocalmasın, qırışsız olsun, parlaq dəriyə sahib olmaq istəyirsinizsə, Sabiran Wellness şirkətinin tam təbii məhsuluna ürəklə müraciət edə bilərsiniz.